Yavaş başlanğıçdan sonra 2013-cü ildə satışların artması bizneslərin etimadını doğruldu. Biznes İqtisadiyyatı Milli Assosiasiyasının bildirdiyinə görə, sorğuda iştirak edən 64 üzvünün 70%-i bu il Amerikada iqtisadi artımın 2,5% ilə 3% arasında olacağını düşünür. Assosiasiyanın əməkdaşı Ken Simonson ən aşağı göstəricinin oktyabr ayında hökumətin bağlandığı vaxt qeydə alındığını deyir. Bu 2013-cü ildə investisiyanı yavaşıtmışdı. İndi isə investorların daha artıq yatırım edəcəyi güman edilir. Hər halda sorğu buna əsas verir. Respondentlərin 2/3-dən çoxu gəlirlərin artacağını, yarısı isə qiymətlərin yüksələcəyini təxmin edir. 37% isə gələn 6 ay ərzində daha artıq insanı işlə təmin edəcəyini bildirir. Lakin onlar deyir ki, təcrübəsiz işçi qüvvəsi yeni iş yerlərinin artımına mane olacaq. Şirkətlərin 1/4-i təcrübəli işçi tapmağın problem olduğunu bildirib. Bu, əsasən 100 milyard dollarlıq 135 investisiya layihəsinə malik olan neft kimya sahəsində özünü biruzə verəcək. 135 investisiya layihəsinə hazırki işçi qüvvəsi ilə qısa zamanda həyata keçirmək mümkün deyil. Bunun üçün xaricdən işçilərə ehtiyac duyulur. Bunu etməsən, qiymətlər qalxacaq, yubanmalar və ixtisarlar olacaq. Marketin dəyişkən olmasına baxmayaraq, sorğuda iştirak edən şirkətlər federal ehtiyatların valyuta siyasətinin iş bazarlarına təsiri olmayacağını düşünür. Respondent şirkətlərin 20% hesab edir ki, Obamacare kimi tanınan sağlamlıq sığortası proqramı negativ təsirə malik olacaq. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.